Bakıda çox mərtəbəli binada yanğın baş verib. Hadisənin təfərrüatı barədə az sonra məlumat olacaqsınız, dəyərli tamaşaçılarımız. Hər vaxtınız xeyir olsun. Xəbərlərin 17 buraxılışı ilə qarşınızdayıq. Studiyada xəbər bələdçiniz mənəm Jailə Ədilova. Təfərrüatlardan öncə əsas xəbər başlıqlarımıza qısaca nəzər salaq. Bakıda binada yanğın baş verdi. Sakinlər təxliyə edildi. Amerika Birleşmiş Ştatlarından Ukraynaya növbəti dəstək. Washington Kiyevə göndərəcək silahların siyahısını açıqladı. Gürcüstanda prezident təyyarəyə buraxılmayacaq. Salome Zurabişvili milli aviadaşıyıcı tərəfindən persona non grata elan edildi. İndi isə bu və digər xəbərlər barədə daha ətraflı təqdim edirik. Prezident İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyeva Litvanın keçmiş prezidenti Valdas Adamkusa başsağlığı ünvanlayıblar. Məktubda deyilir. Zat ailələri, həyat yoldaşınız, ömür gün dostunuz, Alma Adamkuyeninin vəfatı xəbərini dərin kədər hissi ilə qarşıladıq. Bu ağır itki ilə əlaqədar dərdinizi bölüşür, sizə və ailənizin bütün üzvlərinə dərin hüzündən başsağlığı verir, səbir diləyirik. Bakıda yaşayış binasında yanğın baş verib. Çox mərtəbəli binada qeydə alınan hadisəyə görə sakinlər təxliyə edilib. Fövqəladə Hallar Nazirliyi yanğından bağlı məlumat yayıb. Bakıda çox mərtəbəli yaşayış binasında yanğın olub. Fövqəladə Hallar Nazirliyindən verilən məlumata görə, hadisə paytaxtın Binəqədi rayonunda yerləşən çox mərtəbəli yaşayış binasında baş verib. Dərhal Əraziyyə Nazirliyin Dövlət Yanğından Mühafizə Xidmətinin qüvvələri cəlb olunub. Yanğın söndürənlərin çevik müdaxiləsi sayəsində yaşayış binasının elektrik lövhəsində baş vermiş yanğın genişlənməsinə imkan verilmədən qısa müddətdə söndürülüb. Həmçinin tüstü dolmuş binadan sakinlərin təxliyəsi həyata keçirilib. Yanğın nəticəsində 9 mərtəbəli binanın piləkən qəfəsinin 2-ci mərtəbəsində divara quraşdırılmış elektrik lövhəsi və giriş-çıxış kabeli yanıb. Hadisə zamanı 5-i az yaşlı olmaqla 17 nəfər bina sakini təxliyə edilib. Bir neçə gün öncə Gürcüstan və Rusiya arasında uzun müddətdən sonra birbaşa reyslərin həyata keçirilməsi barədə xəbər vermişdik. Amma bu hadisə dövlət başçısı Salome Zurabişvilinin xoşuna gəlməmişdi. Hətta o, Georgian Airways boykot edərək xidmətlərindən istifadə etməyəcəyini açıqlamışdı. Bugün isə şirkət prezidentə qarşı qəti tədbirlər gördüyünü açıqlayıb. Təfərrüatı izləyək. Gürcüstanın milli aviadaşıyıcısı Georgian Airways ölkə prezidenti Salome Zurabişvilini öz təyyarəsinə buraxmaqdan imtina edib. Bu barədə şirkətin təsisçisi Tamaz Qayaşvilinin mayın 21-də yayılan bəyanatında deyilir. Bu, ölkə başçısının şirkəti boykot etməsi və onun xidmətlərindən imtinasından sonra baş verib. Biz onun persona non grata olduğunu elan edirik deyə Qayaşvili bildirib. O, Gürcüstan xalqından üzr istəməyincə ölkə prezidentini təyyarələrinə buraxmayacağına söz verib. Mayın 20-sində Georgian Airways son 4 ildə ilk dəfə Moskvaya birbaşa uçuş həyata keçirib. Təyyarə Moskvanın Vnukovo havalimanına inib. Gürcüstan prezidenti bununla bağlı təcili brifing keçirib və aviaşirkətin xidmətlərindən istifadə etməyəcəyini bəyan edib. Zurabişvili başqalarını da ondan nümunə götürməyə çağırıb. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun qızının Gürcüstana səfər etdiyi xəbəri bu ölkədə etirazlara səbəb olub. Müxalifət nümayəndələrinin də qatıldığı aksiyanın iştirakçıları diplomatın qızının qaldığı otelin önünə toplaşıblar. Hətta bu zaman polislə qarşı durmalar da baş verib. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun qızının Gürcüstanın Kaxeti bölgəsindəki Kvareli Lake otelində olması xəbəri qonşu ölkədə etirazlarla qarşılanıb. Belə ki, aralarında müxalifət liderlərinin də olduğu etirazçılar otelin yaxınlığına toplanaraq aksiya keçiriblər. Əraziyə çox sayda polis və xüsusi təyinatlar cəlb edilib. Gürcüstan mətbuatında yayılmış məlumatlara görə sözgedən otel tam mühafizə edilib və orada Sergey Lavrovun kürəkəni Aleksandr Vinokurovun qardaşının toy mərasimi üçün hazırlıqlar görülür. Nazir qızının da həmin oteldə qaldığı bildirilir. Otelin yaydığı məlumatda isə qonaqlar arasında Lavrova soyadlı heç kimin olmadığı qeyd edilir. Məlumat üçün bildirək ki, aksiya zamanı polislə vətəndaşlar arasında gərginlik yaşanıb.
Nəticədə 16 nəfər inzibati qaydada saxlanılıb. Ukrayna Prezidenti Volodymyr Zelenski Amerikalı həmkarı Joseph Biden'lə Hiroşimada bir araya gəlib. Görüş zamanı Biden Ukraynaya ediləcək növbəti yardım paketi barədə məlumat verib. Ukrayna Prezidenti Volodymyr Zelenski bazar günü Hiroşimada keçirilən G7 samiti çərçivəsində Amerika Birləşmiş Ştatları Prezidenti Joe Biden ile görüşüb. Bunun ardından Amerika Birləşmiş Ştatları dövlət başçısı Kiyevə yeni hərbi yardım paketi təqdim etdiyini açıqlayıb. Məlumata görə ümumilikdə Ukrayna 375 milyon dollara qədər vəsait alacaq ki, Ukrayna bu vəsaiti döyüş meydanında Rusiyanın müharibəsini dəf etmək üçün istifadə edəcək. Amerika Birləşmiş Ştatlarının yeni yardım paketi HIMARS raketləri üçün əlavə döyüş sursatları, 155 mm ve 105 mm artilleriya mermileri, optik izlemeyle idare olunan raketler, Javelin ve AT-4 tank əleyhinə sistemler, lazer yönlendirmeli reaktiv sistemler için döyüş sursatları, partlayıcı sursatlar, zirehli körpü sistemleri, zirehli tibbi maşınlar, ağır texnikanın daşınması için yük maşınları ve qoşqular, logistika avadanlıqları, termal görüntüləmə sistemleri, ehtiyat hissələri ve diğer sahə avadanlıqlarından ibarətdir. Qeyd edək ki, bu yardım paketi 2021-ci ilin avqust ayından bəri Müdafiə Nazirliyinin ehtiyatlarından Ukraynaya 38-ci hərbi texnika ötürülməsidir. Wagner özəl hərbi şirkətin lideri Yevgeni Prigojin iddia edir ki, Baxmut tamamilə ələ keçirilib. Ukrayna tərəfi isə bunu təqzib edir. Təfərrüatlar təqdim edəcəyimiz sıradakı sujetdə. Rusiya Ukraynanın Baxmut şəhərini tam nəzarətə götürüb. Bu barədə Wagner özəl hərbi şirkətinin rəhbəri Yevgeni Prigojin açıqlama verib. O bildirib ki, Baxmut indi tamamilə Wagnerin nəzarəti altındadır. Rusiya Prezidenti Vladimir Putin Wagner özəl hərbi şirkətini və Rusiya Silahlı Qüvvələrinin mənsublarını Baxmutu ələ keçirmək münasibəti ilə təbrik edib. Bundan yanaşı Baxmutun ələ keçirilməsində fərqlənənlərin təltif ediləcəyi bildirilir. Mətbuatda yayılan məlumata görə, Ukrayna Prezidenti Volodymyr Zelenski Baxmut şəhərinin ələ keçirildiyini etiraf etsə də, Ukrayna Prezident Ofisi ölkə başçısı adından yayılan məlumatı təkzib edib. Prezident Ofisinin mətbuat katibi Sergey Nikoforov Facebook səhifəsində Zelenskiyə ünvanlanan sualın fərqli olduğunu işarə edib. Qeyd edək ki, Rusiya Silahlı Qüvvələrinin mayın 21-də səhər saatlarından Kiyevi yenidən bombalaması ilə bağlı xəbərlər yayılıb. Partlayış nəticəsində binada yanğın baş verib. Hadisə nəticəsində həyatını itirən və yaralananlar olmayıb. Bunun bu ay Kiyevə edilən 11-ci hava hücumu olduğu da açıqlanıb. Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan seçki öncəsi görüşlərini davam etdirir. Ölkə lideri bu dəfə gənclərlə görüşüb. Bu əsnada onlara şeir ərməğan edib. Zulmü alkışlayamam. Zalimi asla sevəməm. Gelenin keyfi için geçmişə kalkıp sövəməm. Biri ecdadıma saldırdı mı hatta boğarım. Boğamazsam da hiç olmazsa yanımdan kovarım. 3,5 soysuzun ardında zarlık yapamam. Hele hak namına haksızlığa ölsem tapamam. Doğduğumdan beridir aşıkım istiklale. Bana hiç tasmalık etmiş değil altın lale. Yumuşak başlıysam kim dedi uysal koyunum? Kesilir belki fakat çekmeye gelmez boynum. Kanayan bir yara gördüm mü yanar ta ciğerim. Onu dindirmek için kamçı yerim, çifte yerim. Adam aldırma da geç git diyemem. Aldırırım, çiğnerim, çiğnenirim. Hakkı tutar kaldırırım. Zalimin hasmıyım ama severim mazlum. Türkiyədə prezident seçkilərinə son bir həftə qalıb. İkinci tura qalan seçkilər həm də region ölkələrinin diqqət mərkəzindədir. Xüsusilə də Moldovanın. Maraqlıdır, bu ölkədə yaşayan türk dilli xalqlar olan qaqauzlar, qardaş ölkədəki seçkilər barədə nə düşünün? Təqdim edəcəyimiz sıradakı sujetdən agah olacaqsınız.
Türkiyədə 13-cü prezident seçkilərinin ikinci tura qalması region ölkələrinin də ciddi diqqət mərkəzindədir. Xüsusilə Türkiyə ilə müxtəlif sahələrdə bağlılığı olan Moldova'da bu daha da maraqla izlənilir. Çünki Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan'ın Moldova'da Qagauziya muxtariyyətini daim diqqətdə saxlaması bu seçkiləri onlar üçün daha da önəmli edib. Qagauziyanın mərkəzi Komrat şəhərinin rəhbəri Bakutovenin Şərqi Avropa Bürosuna bildirib ki, bütün Qagauzlar Erdoğana minnətdardırlar. Türkiye Prezidenti Recep Tayyip Erdoğan ve bu ülkenin halkı her zaman Qagauziyanın yanında olup ve büyük yardım gösterip. Meselen Erdoğan'ın desteğiyle Komrat şehrinde hastahana tikilip. Bundan başka Komrat'ta Recep Tayyip Erdoğan adına Qocalar evi, uşaq bahçesi inşa olup. Bu şehirde Türkiye devlet başçısının yardımıyla inşa edilen 5000 azarkeş tutumuna malik stadyon bu yakınlarda istismara verilecek. Komrat'ta Türkiye'nin desteğiyle uşaq yaradıcılıq evi de tikilip. Burada 1000 uşaq təhsil alır. Qagauziyanın diğer arazilerinde de Recep Tayyip Erdoğan'ın desteğiyle layihalar hayata geçirilir. Məsələn, Vulkaneşski rayonunda yerli əhalinin təmiz su ile təmin olunması için layihə reallaşdırılıb. Burada Türkiye'nin yardımıyla medeniyet evlerinin damları təmir edilir. Məktəblərin, uşaq bağçalarının təmirinə yardım gösterilir. Bu yaxınlarda Türkiye şirkəti çok güzel, müasir yol çekip. Qagauziya xalqı ve hakimiyyeti Cənab Recep Tayyip Erdoğan'a minnettardır. Çünkü biz onun böyük desteğini hissetmişik. Moldova parlamentinin sədri Igor Gross isə bildirib ki, Recep Tayyip Erdoğan'ın Türkiye'nin Moldova ile münasibetlerinin en yüksek seviyeye çatdırılmasında alternatifsiz xidmətləri olub. Türkiye vacib tərəfdaşdır. Bu anda heç bir namizət barədə danışmaq, onu dəyərləndirmək istəmirəm. Erdoğan'la görüşmə şərəfinə nail olmuşam. Güclü şəxsiyyətdir. Arzu edirik ki, seçkilər uğurla keçirilsin, sakit, mübahisəsiz seçki olsun. Xalq da arzuladığı prezidenti seçsin və Türkiyədə də, regionda da sabitliyə zəmanət rolunu davam etdirsin. Qeyd edək ki, Qagauziyada da başqan seçkilər keçirilir. Buraxılışımız davam edir. Abşeronda Novxanı bağları deyilən ərazidə yaşayan sakinlər çıxılmaz vəziyyətlə üzləşiblər. Ərazidə yaşayan sakinlər susuzluqdan şikayətçidirlər. Kilometrlərlə əllərində suda yaşayan vətəndaşlar dəfələrlə aidiyyatı üzrə müraciət etsələr də səslərinə səs verən tapılmayıb. Alladır mı? Bugün biraz su verir. He, bilirsen ne var? Su xəttimiz yoxdur. He, darıxma. Bir su xəttimiz yoxdur olanda. Sen su xəttin yoxsa bu 7 maşın su hardan satır kəndə? Gedir Sumqayıtdan gətirir. Gedir Masallıdan, Lənkərandan gətirir. Su sənin ətrafındadır. Su xətti yox, içməli su isə sanki qeybə çəkilib. Sakinlər əllərində xüsusi qablarla kilometrlərlə su daşıyırlar. Görüntülər Abşeron rayon Novxanı bağlar yaşayış massivindəndir. Noxmanı bağlar yaşayış masivi Salatan Əskərova küçəsində sözün əsl mənasında su ilə bağlı ciddi problem yaşanır. Təqribən ərazidə 100-dən çox ailə yaşayır və bu ailə yalnız Şəhidlər bulağından axan zəif bir suyun ümidinə qalıb. Sakinlər içməli suyu öz vəsaitləri hesabına yalnız xüsusi avtomobillərlə gətirməklə əldə edirlər. Mən burada 6 ildir yaşayıram, mən su üzünə həsrətəm. Yəni demək istəyirəm ki, 6 ilin içində mən 30 manat da vermişəm, 20 manat da, 40 manat da vermişəm. Da hal-hazırda 40 manat mən su alıram. Bax bulaqda bax indi biliblər ki, nəsə çəkiliş gələcək. Ona görə də su açıblar burada. Su yoxdur. Yalnız bulağa gəlir? Bəli, ancaq bulağa gəlir. O da bu gün açıblar ha. Neçə gündür bulağa su gəlmir. 6 ildir burada yaşayıram. Sudan çox böyük əziyyət çəkirik. Hər dəfə hər ay 40 manat suya pul veririk. Gündəlik ümumiyyətlə bura su gəlmir. Sudan əziyyət çəkirik. Bu bulaqdan gördüyünüz bulaqdan içməyə su götürürük. İçməyə yumağa su tapmırıq biz. Aya bir 2-3 maşın gedir. O da yəni ki hesablayanda 100 manatdan çox çıxır. Bir dəfələrdə müraciət eləmişik, dedilər plana salınacaq. Bu planla nə vaxt salınacaq? Azərsu Açıq Səhmdar Cəmiyyətinin Bağlar Su Kanal İdarəsindən bildirildi ki, həmin ərazidə infrastruktur olmasa da ancaq problemdən xəbərləri var. Su ilə bağlı ciddi problem var ki, beləcə su xətti yoxdur orada, şəbəkə qurulmayıb. Layihələndirilib, su xətti çəkiləcək, su veriləcək. Əhali o içməli suyu maşınla hardan alırlar? Yəni o maşını siz mi təmin edirsiniz, yoxsa özlər başqa bir şəxsi adamların? Yox, şəxsi maşınlardır, su satırlar, onlardan alırlar, bəli.
Sözgedən idarədən o da bildirildi ki, həmin əraziyə yenidən baxış keçiriləcək və massivdə sakinlərin istəyinə uyğun olaraq yeni su xətləri çəkiləcək. Artıq ölkə üzrə bütün su hövzələrində balıq ovu qadağandı. Bununla bağlı qərar mayın 1-dən qüvvəyə minib. Amma maraqlıdır ki, bazarlarda müxtəlif növ həm də yeni ovlanmış balıqlar müştərilərə təqdim edilir. Belə olan halda ortaya bir sual çıxır. Bu balıqlar hardan və necə ovlanır? Əməkdaşlarımız suala cavab tapmağa çalışıblar. Birlikdə izləyək. Yeri bağına icazə vermirlər. Kifaldır, kütümdür, indi icazə yoxdur. Ona görə kürü tökən vaxtıdır. Mövsümlə əlaqədar olaraq bazarlarda Xəzər dənizinin Azərbaycana aid hissəsindən ovlanan balıqların satışı azalıb. Piştaxtalarda əsasən xaricdən gətirilən balıqlara rast gəlinir. Bu Türkiyədən gələn balıqlardır, buzun içində, sivilcə. Bu İrandan gələndir, xanı balığı. Farelimiz var, ürəyin istəyən. İndi, hansı baxın, indi bu saçı gələn əsrəti İran balığıdır. Velamur, beluga, xanı balığı olur İrandan gələn. Ən çox üstünü yəni bu balıqlardadır. Sonra Astırxandan gələn sazan balığı olur. Hazırda ölkə ərazisindəki bütün su hövzələrində balıq ovu qadağan olunsa da, balıq həvəskarlarını ilin bütün fəsillərində dəniz məhsulu ilə təmin edənlər var. Söhbət qapalı balıqçılıq təsərrüfatlarından gedir. Bura gətirilən ki, balıqlar var. Onlara bu ov qadağası aidiyyatı yoxdur. Yəni dövlət buna icazə verib, bunu satırıq. Nəyə icazə vermir, onu satmır. İcazə verir ki, bunları satmaq olar. Ov qadağasının buna aidiyyatı yoxdur. Yəni, ona görə yoxdur ki, təbii olan balığı sən bugün tutursansa, xırda-xırda, yəni o balıq kökü kəsilir. Böyüməyə icazə vermirsən də onu. Amma bəslənmə balığı elədir ki, sən onu özün yetişdirirsən, özün təsərrüfat qurursan, onu yetişdirirsən. Onun bugün hamısını satdınsa, molekulları olur, balığın öz molekulları olur. Satdınsa, təzədən molekul tökürsən, o balığı artırırsan. Öz təsərrüfatlarında açıq və ya qapalı hovuz şəraitində, nohur şəraitində yetişdirilmiş balıqlara qadağa şamil edilmir. Qadağa Xəzər dənizi, Xəzərlə əlaqəsi olan bütün çaylar, həmçinin də su anbarları, eyni zamanda da Xəzər və ona tökülən çaylarla əlaqəsi olan kanallara aiddir. Onu da əlavə etmək istəyirəm ki, bu müddət ərzində qanunvericiliyin şərtlərinə əməl etmədən qanunvericilik hərəkətlər eləyən fiziki və hüquqi şəxsləri Azərbaycan Respublikasının İnzibati Xətalar Məcəlləsi və Cinayət Məcəlləsi ilə qanun müvafiq tədbirlər həyata keçirilə bilər. Qeyd eləyək ki, balıqların kürütökmə dövrü olduğundan 1 may 2023-cü il tarixindən ölkə ərazisindəki bütün su hövzələrində balıq ovuna moratorium qüvvəyə minib və bu qadağa sentyabrın 1-nə dək davam eləyəcək. Belə dəyərli tamaşaçılarımız, saatın əsas xəbərlərini təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərlərimizi isə Baku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Eyni zamanda qarşılaşdığınız maraqlı hadisələr və yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz günün 24 saatı xidmətinizdədir. Günün əsas xəbər buraxılışı isə saat 20-də efirdə olacaq. İzləməyi unutmayın. Sağ olun, sağlıqla qalın.